Hörmətli Salih müəllimə çox sağ ol deyirəm ki, belə bir köprünün açılmışında iştirak edirik, belə bir köprünün tez bir zamanda istifadəsində sərəncam verilib ki, istifadəyə verilsin. Cənab Prezidentimiz sağ olsun ki, bütün yollar yenidən qurulur, yeni körpülər salınır. Bütün bunlar hamısı xalqın sosial rifahını yaxşılaşdırmasına yönəlib. İqtisadiyyatımız gücləndikcə, iqtisadiyyatın güclü olması xalqın sosial rifahını yaxşılaşdırmasıdır. Bu günlər hər birimiz fəxr edirik ki, belə bir dövlətdə yaşayırıq. Bu günlər hər birimiz fəxr edirik ki, belə bir dövləti, güclü dövlətlər sırasında cənab prezidentimiz çıxardıbdır. Və hər birimiz ürəyinə deyirik ki, eşq olsun cənab prezidentimizə, sağ olsun, xalqın üstündən əksik olmasın. Hər bir zaman bu xalq cənab prezidentin ətrafındadır və hər bir zamanda cənab prezident xalqımızla bir yerdədir. Eşq olsun dövlətimizə, eşq olsun cənab prezidentimizə, sağ olsun, sağ olun, Salih müəllim. Bütün əməyi olan, bütün əməyi keçən insanların hər birinə baş dəstək olmaqla təşəkkürümüzü bildiririk, minnətdarlığımızı bildiririk. Sağ ol. İlk öncə açılışda iştirak edən hər kəsi salamlayıram. Son dövrlərimizdə Respublikamızda sosial yönümlü layihələrin icrasında geniş füsət yaranmışdır. Ölkəmizdə sosial sahədə layihələrin icrasında yeni mərhələyə qədəm qoyulmuşdur. Prezidentimiz cənab İlham Əliyevin tərəfindən layihələşdirilən sosial yönümlü layihələrin mühüm layihələrdən biri də müasir yol infrastrukturunun yaradılmasıdır. Prezidentimiz yol infrastrukturunun yaradılmasında, körpülərin bərpasında kifayət qədər geniş vəsait ayırıb. Bu yol infrastrukturunun yaradılmasında görülən bütün tədbirlər həm əhəmiyyətli ölkə əhəmiyyətli yolları, həm də kənd yollarını əhatə edir. Salyan körpüsündə bu mühüm layihələrdən biridir. Əhalimiz körpü bağlanandan sonra, təmirə bağlanandan sonra rayon mərkəzinə gəlmək üçün uzaq məsafələrə qət edirdi. Bu körpü təkcə Salyan cəmaəti üçün deyil, həm də cənub bölgəmizi paytaxtımızla birləşdirir. Körpünün açılışının Novruz ərəfəsinə düşməsi də çox gözəl bir haldır. Körpüdən keçən hər bir kəsin qəlbində bir dua olacaq və bu duanın mərkəzində bizim prezidentimiz dayanır. Bütün bu görülən bu işlərin bir daha sübut edir ki, ölkəmizin prezidenti, cənab prezidentimiz tərəfindən həyata keçirilən dövlət siyasətinin mərkəzində vətəndaşların rahatlığı və onların sosial həyatının yaxşılaşdırılması durur. Körpümüzün açılışında başda cənab prezident İlham Əliyev olmaqla, onun komandası olmaqla, hörmətli Salih müəllim olmaqla əməyi keçən hər kəsə sonsuz təşəkkürümüzü bildirir. Var olun, sağ olun cənab prezidentimiz. Bugün bütün şərq dünyasının bərabərlik, saflıq, təmizlik bayramı olan Novruz bayramı ərəfəsində xoş gördük sizləri. Sözümü möhtərəm prezidentimin Salyanımız haqqında dediyi fikirlə başlamaq istəyirəm. Salyan yeniləşəcək, gözəlləşəcəkdir. Doğrudan da bugün Salyan yeniləşir, gözəlləşir. Bu bayram ərəfəsində möhtərəm prezidentimizin Salyanımıza, salyanlılara xüsusi bir ərmağanıdır, xüsusi bir gözəllik bəxş edən bir tövbəsidir. Minnətdarıq, cənab prezidentimiz. Bugün Azərbaycan yeniləşir, gözəlləşir. Bugün Azərbaycan sabitlik adasıdır. Bugün Azərbaycan dünyada nüfus sahibidir, söz sahibidir. Bugün Azərbaycan aqrar sənaye ölkəsindən kosmos ölkəsinə çevrilən bir ölkədir. Bunların hamısının yanında, hamısının əsasında möhtərəm prezidentimiz, siz dayanmışsınız. Bu Novruz bayramı ərəfəsində, bax bu Salyan əhalisinə, bu gözəl töhfəni bəxş etdiyinizə görə, bu işdə belə gözəl, sosial yönümlü işlərinizə görə, əhalimizin daima yanında olduğuna görə, hər bir Azərbaycanlının prezidenti olduğunuza görə, əziz liderimiz, sizə uzun ömür, can sağlığı, Novruz bayramınız mübarək olsun deyirik. Çox sağ olun, təşəkkür edirik. Hörmətli Salih müəllim, rayonumuzun qonaqları və rayon rəhbərimiz Sevindik müəllim. Hər birinizi ürəkdən salamlayıram. Ələt-Əstara magistral yolunun üzərindən keçəndə uzaqdan möhtəşəm körpü görünür. Bu körpünün üzərindən keçəndə artıq hər kəs bilir
insanlar da birbirine birleşir. Rüyanın birbaşa efir komandası Salyan'da öz işini devam ettirir. Bir saat 8'den yola çıkmışıq. Məqsədimiz isə Salyan körpüsünün Kür üzərindən keçən körpünün açılışını sizə təqdim etməkdir. Bu körpünün böyük əhəmiyyəti var. Belə ki, şimal və mərkəz rayonları sözü gedən körpü İranla birləşdirən əsas yol hesab olunur. 1993-cü ildən istifadəyə verilən bu körpü artıq yararsız hala düşmüşdü. Ağır tonnajlı maşınların buradan keçməsiylə yararsız vəziyyətə düşmüşdü və bu ildən, keçən il axırından bu ildən böyük təmir tikinti işləri burada həyata keçirildi və Azərbaycan Avtomobil Yolları Dövlət Agentliyi tərəfindən həyata keçirilən işlər bugün yekunlaşıb. Tədbirdə AIDA-nın idarə heyətinin sədri Salih Məmmədov iştirak edir, millət vəkilləri, Salyan rayon icra hakimiyyətinin nümayəndələri iştirak edir və bu körpünün açılışı ilə bağlı rayon ictimaiyyətinin tədbirindən birbaşa yayımımızı davam etdiririk. Daha ətraflı məlumat sizə realın bundan sonraki növbəti buraxışlarında sizə təqdim olunacaq. Başta cənab prezident